Yoxsa siz niyə demirsiniz ki, axı bunu dövlət özü ödəyir? Sizdən niyə pul alır? Mənim dilim uzundur. Hara gedib deyirsiniz, gedim deyir. Kanalımıza müraciət edən Tərtər rayon sakini Ağagül Quliyeva bildirir ki, onun yoldaşı 1992-ci ildə 1-ci Qarabağ müharibəsi zamanı şəhid olub. Əlavə edir ki, dövlətin şəhid ailələrinə yardım məqsədi ilə tikmiş olan evdən ona da verilib. Lakin evi təmir edən şəxslər vəsaitlərin dövlət hesabına olmasına baxmayaraq vətəndaşdan pul alıblar. Şikayətçi qeyd edir ki, ödəmiş olduğu məbləğə baxmayaraq alıb gətirdikləri ləvazimatlar ikinci əl köhnə əşyalardır. Vətəndaş qeyd edir ki, məsələ ilə bağlı Müşfiq adlı aidiyyatı şəxsə məlumat verməsinə baxmayaraq heç bir nəticə görməyib. O, kanalımız vasitəsilə bölgə başçısı İlham Əliyev, 1-ci vitse-prezident Mehriban Əliyeva və aidiyyatı qurumlara müraciət edərək bu məsələnin araşdırılmasını və evin təmir olunmasında ona yardım edilməsini xahiş edir. Şəhid ailəsiyəm 92-ci ildə, həyat yoldaşım Nərman Quliyev 92-ci ilin aprel ayında şəhid olmuşdur. Tərtər rayonunun hansı küçəsində, hansı küçəsində yaşayırsınız? Ədalət Paşiyev küçəsində hazırda yaşayıram, orada müvəqqəti. Ancaq indi durduğum yer Meytü Seyzadə küçəsidir, dövlətimiz tərəfindən bizə yer ayrılıbdır. Bu həmin evi mənə tikmək istəyirlər, amma tikə bilmirlər. Bir ildir. 20-ci ilin avqust ayından başlayıblar, hələ bu ev başa çatmayıbdır. Nə deyirlər? Dövlətimdən xahiş edirəm. Deyirlər, yoxdur material, dövlət heç nə vermir, mən də heç nə vermirəm. Siz deyirdiniz ki, özümdən də pul vermişəm, nə qalmışam? Hə, mənim özüm də yenə deyirəm, bax, bu evin krişasıdır mənim, içəri yağırdı, təzdəndən özüm qurdurmuşam, özüm xərç çəkmişəm, 2 bankdan kredit götürmüşəm. Müəyyən şeylərə pulların hamısını məndən alıblar, rənglərə belə, amma ortada heç nə yoxdur. Pulu alıblar, amma aldıqları pula heç nə eləmir. Bu qapılar da üstdən çıxmaz deyirsən? Bu qapıları da, bax, deyir, gətiriblərsə ki, buralar bura, bax, hamısı qırıq-qırıqdır. Haradansa söküblər, dağıdıblar, nə tər eləyiblər, bilmir. Kərini də çəkmək olar mı? Zəhmət olmasa kərini. Yararsız materiallar var, onu gətiriblər, mənim eləyəm. Daha yalan yerlər oradır. Kırşanın hamısını mən üçün təzən töküb qurmuşam. Bu pəncərəni də haradansa söküb gətirib qurmuşdular oraya. Öbürləri də bunun vəziyyətindədir. Yəni, içinin lapisi quyuludur, dildirdirdir hamısı. Söküb qoymuşam yerə, təzəndən gedib bunun bu aynasını çıxardıb, aparıb ona verib, kiməsə verib, onun pulunu da məndən alıblar bilənlərim. Ki, təzəndən... Kim alıb? Hansı şirkət alıb? Şirkət deyəndə ki, burada mən bir dənə Müşfiq müəllimi tanıyıram. Müşfiq müəllim harada işləyir? Bizim göbə evlərə baxandır, bilmirəm. Sosial müdafiə nazirinçisi deyil, kimdir? Yox, yox, deyil, proqrafam mən. Haradandır bilmirəm. Bu pulu dövlət ödüyür axı, demədiniz ki, sosial müdafiə nazirindən pul alır. Yəni, əvvəl gündən onu görmüşəm, o deyişinə görə deyir ki, mənə də bu idarə, bura baxan mənim. İki otaqlı evdir. İki otaqlı evin pulları qırıq-qırıq. Siz dediniz, kimdən zəng eləyib danışdınız Bakıda? Mən Bakıya zəng elədim, Cənab Prezidentimlə də zəif olmuşam, Mehriban xanıma da zəif olmuşam, dəfələrlə müraciət eləmişəm. Ancaq mənə səs verən olmayıbdır. Axırıncı dəfə Sosial Müdafiə Nazirliyində tikinti şirkətinin rəis müavini Azər müəllim. Onunla onlayn danışmışam. Bərdə rayon Sabir şöbəsində də, yəni Sosial Müdafiə Fondunda orada danışmışam. Mənə söz verib ki, heç yara müraciət lazım deyil, mən özüm eləyəcəm, çəkdiyiniz xərci də hamısını geri qaytaracaq. Nə gələn var? Bə bunu dövlət bu xərci kəsir, bu şəhid ailələrinə ev tikir. Bə bunu dövlət xərci kəsir. Bu evin çox xərcini mən özüm eləyəm. Yoxsa siz niyə demirsiniz ki, axı bunu dövlət özü ödəyir? Sizdən niyə pul alır? Mənim dilim uzundur, hara gedib deyirsiniz, gedin deyin. Dövlət mahkəmə. Kim deyir onu? Həmən müşrik mənim. Deyir, mənə dövlət nə verib, mən də onu eləyirəm. Telefon nömrənizi deyə bilərsinizmi? 051-968-2767. Mənə deyir ki, get ki, mənə deyəcək, bir ildir bax, bu ev bu vəziyyətdədir. Mənim də yaşayacaq yerim yoxdur, qalmışam çöldə. Öbür otaqlara da baxmaq olar mı? Buyurun. Bax, indi gör, təzəsi düzəldir. Bax, indi bunun aynaların hamısını, setkasının pulunu mənə alır. O birlərdə heç nə yox deyir. Bir dənə buna deyib, setka qoyarsan, aynalarını da pulunu verir. Vermişəm də pulunu. Bə niyə verirsiniz pulunu? Axı deyirmişsiniz bunu dövlət prezidentin sərəncamı əsasında görür. Mən deyirəm, dövlətin mənim üçün pul ayıbdır. Əgər bu mənim bu pul xəşkənirsə, mən prezidentimə xahiş edirəm. Əgər mənə şəhid ayıbdır, girmirsə, bu ləyətəb girmirsə də, həmən mənə ayırılan pul mənim dövlətin büdcəsinə qayıbdır. Xahiş edirəm. Gəlin. İndi siz kimə müraciət edirsiniz?
Mən cənab prezidentə müraciət edirəm. Yəni öz prezidentimə müraciət edirəm. Dövlət başçıma müraciət edirəm. Mehriban xanıma müraciət edirəm. Bir ana kimi. Yəqin o da anadır, məni başa düşür. Mən də bu vətənin yolunda şəhid vermişəm. Yoldaşımız şəhid olub. Yoldaşım şəhid olub. Yoldaşımızın adı nə oldu? Nəriman Quliyev. Tətər polis şöbəsinin işçisi olubdur. Polis əməkdaşı olub. Bəli, polis əməkdaşıdır. Allah rəhmət eləsin. Uşağım var, üzr istəyirəm. Biri bir yaşında, biri iki yaşında. Onların zülmünü bugünə qədər mən tək canıma çalışmışım. Və sizin yoldaşınız polis əməkdaşı olub. Bu haqqında bir Daxili İşlər Nazirliyinə müraciət eləməmişsiniz ki? Belə Daxili İşlər Nazirliyinin sayəsində buranı yeri veriblər bana. O yeri də vermirdilər. Çox sağ olsunlar. Elə nazirin sayəsində mən bu yeri almışam. Elə pis də olsa bu yeri onun hesabına veriblər mənə. Ancaq yenə də mən prezidentimdən xahiş edirəm. Bir ana kimi, bir şəhid ailəsi kimi. Mənim evim yarımçıq qalıb. Köhnə materiallardan gətirib pulurlar, onu da işləmirlər. Yarımçıq qoyub çıxıb gedirlər. Nə vaxt zəif olursan deyir mən yatıram. Mənim işim deyil, mənim işim deyil. Kimisə gətirir deyir pul ver filan kəs eləsin. Pul ver. Mənim əgər pulum olardısa da mən özüm elə ev tikərdim də. Mən niyə göz yürüyüm 28 ildir mənə vaxt zəif tikilsin. Mən burada müraciət edirəm mənim dostumda olanlara da və sosial şəbəkələrdə şəhid ailəsidir. Bax, hamımız da deyirik ki, şəhid ailəsi üçün biz canımızdan keçərik. Bu ictimailəşsin, hər birimiz bunu paylaşaq. Lazım olan dövlət orqanlara yönəldək. Yəni, bu şəhid ailəsinin bu göz yaşları, bu şəhid ailəsinə ki, kim ki belə qəsdi qərəzliyə durub ki, belə zulm eləyir, onların bu göz yaşları, yəni, Allah götürməz heç vaxt. Heç vaxt Allah götürməz bu gözyaşlarını. Bizim üçün şəhidlərimiz əzizdir, müqəddəsdir. Biz hər birimiz şəhidlərimizə borcluyuq. Azərbaycanın müstəqilliyi şəhidlərimizə, qazilərimizə, veteranlarımıza görədir. Biz də bunu lazım olan yerə yönləndirəcəyik, xanım. İndi son çıxışınızı da deyin. Mənim son çıxışım odur ki, müəllim, hər bir şəhid ailəsi prezidentinin arxasındadır. Devletinin arxasındadır. Ama mən xahiş edirəm, devletim də mənim səsimə səs versin ki, şəhid ailəsini bu vəziyyətə salıb, bu boyda borca salmaq olar mı? Şəhid ailəsinin evini bu şəkildə salmaq olar mı? Bu haqda Tərtərin icra hakimiyyətinə zəmin müraciət eləmişəm. Ona da müraciət eləmişəm. Elə hansına deyirsən, deyir, yaxşı olacaq, yaxşı olacaqdır. Bəs bir ildir, üç aydır başlanan evlər hamısı tikilib təhvil verilibdir. Mənə deyirlər ki, hələ 35 dənə siyahı gəlibdir, biz gedirik başqa evlərdə işləməyə, mən verməliyəm, buranı çıxıb getməliyəm.